Bakıda 1-ci Azərbaycan Endoroloji Simpoziumu keçirilib. Bakıda fevralın 24-də Badamdar Hotel & Residence-də Azərbaycan Endoroloji Cəmiyyəti və Türk Endoroloji Dərnəyinin təşkilatçılığı ilə 1-ci Azərbaycan Endoroloji Simpoziumu keçirilib. Tədbir iştirakçılarına Azərbaycan Endoroloji Cəmiyyətinin məqsədi və gələcək planları barədə məlumat verilib. Tədbirdə Azərbaycanla yanaşı qardaş Türkiyədən də urologiya sahəsində çalışan aparıcı mütəxəssislər iştirak edib. Azərbaycan Endoroloji Cəmiyyətinin sədri Rauf Nağıyev simpoziumun keçirilməsi ilə bağlı məlumat verib. Bu, birinci Azərbaycanda təşkil olunan bu tipli tədbirdir. Azərbaycan Endoroloji Cəmiyyətinin birinci simpoziumudur və çox fəxr edicidir ki, bu birinci simpoziumda bütün sahələrdə olduğu kimi Türk qardaşlarımız bizim yanımızdadır və Türk Endoroloji Cəmiyyətinlə bərabər biz bu simpoziumu təşkil elədik. Xüsusi təşəkkürümü Türk Uroloji Dərnəyinə və Türk Endoroloji Dərnəyinə təşəkkür eləmək istəyirəm. Ondan sonra Səhiyyə Nazirliyinə başda cənab Teymur Musayev bizim rektorumuz Profesor Gəray Gərəybəyliyə verdikləri dəstəyə, təşkilatı dəstəyə, həm bizim cəmiyyətin təşkilində, həm də konfransın keçirilməsində çox dərin təşəkkürümü bildirmək istəyirəm, həm öz adımdan, həm bizim cəmiyyətin üzvləri adından. Məqsədimiz odur ki, müasir endoroloji, ən müasir, yəni texnoloji əməliyyatları Azərbaycanda da təbliğ eləmək, tətbiq eləmək və bu sahəni bacaran həkimlərimizin sayı artsın. Bu istiqamətdə bizim əsas hədəflərimiz həm Bakıda, həm bölgələrdə çox sayılı kursların təşkilidir. Nəticədə isə xalqımıza, vətəndaşlarımıza daha keyfiyyətli, Avropa standartlarına uyğun tibbi xidmət göstərməkdir. Türk Endoroloji Dərnəyinin sədri Gökhan Atış simpoziumun gedişatından razı qalıb. Burada təbii endoroloji olduqca texnologiyaya bağımlı bir alt branşdır. Texnologik gelişmeler çox fazla ilerliyor. Dolayısıyla bilgilerin güncellenmesi, paylaşılması oldukça önemli oluyor. Biz de burada çok güzel bir sempozyum programı düzenlenmiş durumda. Biz de burada kardeş ülkemize destek vermek için bulunuyoruz. Başarılı bir sempozyum gerçekleşiyor. Emeği geçen herkese teşekkür ediyoruz. Simpoziumda qeyd olunan mövzularda məruzələr üzrə endourologiyanın aktual problemləri, müasir dövrdə uroloji xəstəliklərin müalicəsində tətbiq edilən yeniliklər müzakirə olunub, geniş təcrübə mübadiləsi aparılıb, elmi tədqiqat işlərinin təqdimatının əhəmiyyəti vurğulanıb. 3 sessiyadan ibarət simpoziumda 150-dən çox professor, müəllim, həkim, rezident və tələbələr iştirak edib.